Prezident İlham Əliyev martın 8-də Rusiya Federasiyasının Qazprom şirkətinin idarə heyətinin sədri Viktor Zubkovu qəbul edib. Qazprom şirkətinin idarə heyətinin sədri Viktor Zubkov Bakıda gedən inkişaf proseslərinin onda dərin təəssürat yaratdığını dedi. Görüşdə Azərbaycan ilə Rusiya arasında bütün sahələrdə əlaqələrin uğurla inkişaf etdiyi vurğulandı. Münasibətlərimizin bundan sonra da genişlənəcəyi əminliklə qeyd edildi. Söhbət zamanı ölkələrimiz arasında iqtisadi, o cümlədən energetika sahəsində əməkdaşlığın inkişafından məmnunluq ifadə olundu. Azərbaycan Respublikası Dövlət Neft Şirkəti ilə Rusiya Federasiyasının müxtəlif neft-qaz şirkətləri, eləcə də Qazprom arasında uğurlu əməkdaşlığın həyata keçirildiyi vurğulandı. Görüşdə həmçinin Rusiya Federasiyasının Qazprom şirkətinin idarə heyətinin sədri Viktor Zubkovun da iştirak etdiyi Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin keçirdiyi Qlobal Bakı forumunun əhəmiyyətindən danışıldı. Tədbirin beynəlxalq əməkdaşlığın möhkəmləndirilməsi baxımından önəmi qeyd olundu.